Allahın salamı üzerinizə olsun. İlahi Muhammed və Əli Muhammədə salam və salavat et. Onların fələcini tezləşdir, düşmənlərini isə lənət et. Siz bu video çəkdə Osman bin Əffanın İmam Əlinin alayhessalam gözünə vurması və ona sən azğın və azdırırsan dediyini bəyan edən rəvayətin necə təhrif olunmasının şahidi olacaqsınız. Gəlin əvvəlcə hədisin təhrif olunmamış versiyasına Əl-Busirinin İtḥāfu'l-Khiyārāt il-Mähār kitabında baxaq. Əl-Busirinin İtḥāful Khiyāratil Mahār kitabı, 5-ci cild, səhifə 233. Osman bin Əffanın həcc aylarında ümrə, yaxud həccə qədər ümrədə təməddü etməyi gizlədirdi. Əli isə bunu, yəni təməddünü yerinə yetirirdi. Osman minbərdən enib bir şey götürərək Əlinin üstünə getdi. Yəni İmam Əlinə vurmaq istəyirdi. Tələhə ilə Zübeyr yerindən durub Həmin şeyi onun əlindən aldılar. O, Əlinin yanına gəlib, az qaldı ki, barmağı ilə gözünü çıxarsın. Osman ona deyirdi: "Şübhəsiz ki, sən azğın və azdırıcısan." Ancaq Əli ona heç bir cavab qaytarmadı. Bu hədisin təhrif olunmamış başqa versiyasına gəlin, İbn Həcər Ələskəlani'nin Əl-Mətalibül Əliyə kitabında baxaq. İbn Həcər Ələskəlani'nin Əl-Mətalibül Əliyə kitabı, səhifə 44. Osman bin Əffan həcc aylarında ömrə yaxud həccə qədər ömrədə təməddü etməyi qadağan etdi. Əli isə bunu, yəni təməddünü yerinə yetirdi. Osman minbərdən enib bir şey götürərək Əlinin üstünə getdi. Yəni ola bilsin ki, o İmam Əlini vurmaq üçün dəmir parçası və ya başqa bir şey götürmüşdü. Tələhə ilə Zübeyr yerindən durub həmin şeyi onun əlindən aldılar. O Əlinin yanına gəlib az qaldı ki, barmağı ilə gözünü sıxarsın. Osman ona deyirdi: "Şübhəsiz ki, sən azğın və azdırcısan." Ancaq Əli ona heç bir cavab qaytarmadı. İndi isə səqifə əhlinin bu hədisi necə təhrif etdiyini və Osmanın ədəbsizliyini necə gizlətdiklərini görəcəksiniz. Zənn edirəm ki, təhrifdə qeyd olunan sirli sözün nə olduğunu bilirsiniz. Gəlin belə-belə deyənlə başlayaq. Əhməd ibn Həmbəlin Əl-Müsnəd kitabı, 2-ci cild, səhifə 151. Osman həcc mültəsini qadağan edir. Əli isə edilməsini tələb edirdi. Osman Əliyə dedi: "Sən belə beləsən." Əli dedi: "Sən bilirsən ki, biz peyğəmbərlə sallallahu alayhi və ali tamaddü həcc etmişik." Osman dedi: "Elədir, amma biz o vaxt qorxurduq." Əhməd bu hədisi başqa bir yerdə də rəvayət edib, amma yenə də o bu rəvayəti təhrif edib. Əhməd ibn Həmbəlin Əl-Müsnəd kitabı, 1-ci cild, səhifə 487-də Osman Həc mütəsənə qadağan edir. Əli isə edilməsini tələb edirdi. Osman Əliyə bir şey dedi. Əli isə cavabında: "Sən bilirsən ki, biz peyğəmbərlə sallallahu alayhi və alihi taməttü həcc etmişik." dedi. Osman isə: "Elədir, amma biz o vaxt qorxurduq." deyir. Gəlin bir də Səhih Müslimin bu hədisi necə təhrif etdiyinə baxaq. Səhih Müslim, 3-cü cild, səhifə 473. Osman Həc müntəsini qadağan edir. Əli isə edilməsini tələb edirdi. Osman Əliyə bir kəlmə dedi. Sonra Əli dedi: "Sən bilirsən ki, biz Allah Rəsululu ilə birlikdə sallallahu alayhi və ali həc müntəs etmişik." O dedi: "Elədir, ancaq biz qorxurduq." Görürsüzmü bu rüsvayçı təhrifləri? Sizə and verirəm Allah'a, sən belə beləsən sözündən nə başa düşürsüz? Osman Əliyə bir şey dedi, Osman Əliyə bir kəlmə dedi. Bu nə rüsvayçılıqdır? Bütün bunları İmam Əliyə alayhissalam dil uzadan Osmanın əməlini gizlətmək üçündür. Çünki Osman həcc mütəsənini və hökmünün günlərini qadağan edirdi. İmam Əli isə alayhissalam ona qarşı gələrək peyğəmbərin sallallahu alayhi və ali sünnəsi ilə gedirdi. Bizə doğru yol olan İmam Əlinin alayhissalam ardınca gedənlərdən qərar verən Allah'a həmd olsun. Peyğəmbərin sallallahu alayhi və alih sünnəsini dəyişən hər kəsə isə Allahın lənəti olsun.